Men dünenki günün münasebetiyle siz aziz müminleri tebrik ederim. Dünen alem-i İslam'da, İslam dünyasında, Kur'an hakikatinde, Ehl-i Beyt dilinde en değerli bir gün, bayramların hammısından peygamber dilinde değerli ve başka dini bayramlara mana veren bir gün idi. Kadir-i Hum münasebeti ve Hazreti Ali aleyhisselamın Allah tarafından peygamber yerinde seçilmesi Kur'an'da çok geniş ayelerde bahs olup, ben bugün çalışarım kısa ancak nice mevzunu Kadir-i Hum hakkında siz mümin Ali'ni peygamberi sevenlerle bölüşem. Tüm sözlerim kısa, çok izahla olmayacak. Sizin dikkatiniz bu sözleri birbirimizle bölüşmede bana kömek edecek. Ben kısa danışarım, siz de bu vaktinizi Ali aleyhisselama hasredip onun hakkında bazı hakikatleri inşallah ki yüreğimizde yer vererek. Kadir Bayramı bir bayramdı ki onu Kur'an ve Peygamber bize bayram kimi ilan edip, Kadir'i bilmek için ve Ali'nin hakkını düşünmek için Peygamber'i tanımalıyım. Bu mevzuların hakkında kısa malumat vereceğim size. Bazı sohbet, bazı mübahiseler Ali'nin hakkında kökü Ali'den değil, başka bir yerdendi. O yer Hazreti Resul-i Ekrem'in ve Peygamber'in öz hakikatidir. Bazıları çün Peygamber'i olduğu kimi düşünebilmirler. Ona göre onun sözünde olan hakikatleri düşünebilmirler. Lazımdı biz Kadir'i bilmek için Peygamber'i tanıyak. Olabilsin diyenler ki Peygamber'i hammımız tanıyırız. Ben böyle deyirəm, Peygamber'i Kur'an diyen kimi tanıyak. Özümüz istediğimiz kimi yok. Kur'an Peygamber'i necə təqdimidir? Bir iki ayesini okuyarım size. Üçüncü məsələ Kadir'i başa düşməkdə budur. Bazı vaxt Ali'ni sevenleri başa düşmürler. Elə bilirlər, Ali'ni sevenler, Ali'ni Peygamberle paralel sevirlər. Ya onun karşısında sevirlər. Yox, biz Ali'ni sevenler belə demirik. Ali'ni buna göre sevirik ki, Ali Allah sözünde, peygamber dilinde, peygamberin devamıdır, devamçısıdır. Bir nəfəri, iki nəfəri mümkündür sevəndə bu cür sevirik. Həm bunu sevirəm, həm onu sevirəm.
Bazı vakit iki sevgi birbirine tokuşanda birin ona üskünlük verir. Ali ile Peygamberi sevmek, Ali sevenlerin fikrinde böyle bir sevgi değil. Ali'nin sevgisi Peygamberin sevgisinin mühtevasıdır. İki sevgi değil. Ona göre bazı vakit biz danışanda patfişikler, koment yazanda yazırlar ki bebele Ali'den deyince bir peygamberden de diğerdir. Ya Kur'an'dan diğerdir. Sözüz düzdü. Kabul ederim. Ama peygamberin sözünün canı Ali dilinden gelir. Özü deyip biz neyiniyek? Dördüncü mesele ki kısa diyeceğim, Ali'ni sevmeyenler var, istemeyenler var. Şükrederiz Allah'ımıza ki ehli sünnet bütün bölgeleri hammısı Ali'ni sevirler. Ali'ni karşısında olanlar kabul edemeyenler iki gruptadır. Bazıları Ali'nin hakikatin kabul etmirler. Bazılar Ali'ni kabul edirler. Değiller ki bir güzel insan kimi severük. Zemahşeri ehli sünnet aleminin parlak tefsircilerindendi. Hamı ona istinad eder. Bu ayeti evvelde okudum. Onun izahında yazır. Biz ehli sünnet Ali'ni ürekten severük. Ali'nin düşmeniyle de düşmenük. Ama bu ki Kur'an'da gelipti, bu ki peygamber deyipti, herkes ben Ali'nin mevlası, onun mevlasıyam, Ali onun mevlasıdır. Mevlanın muhabbeti yardım ve sevmekti. Vilayet değil. Aslin kabul edirler, sevirler. Ona göre onlarda da dördüncü halife unvanında Ali'ni sevirler. Hürmetle yanaşırlar. Ama bazılar biz isteyirük, biz diyende düşüncemiz esasında peygamber isteyir. Peygamberin isteği Kur'an ayelerinde eks olur ki deyir, Ali'ni bir güzel insan kimi sevmek yok. Onu Allah seçip veli ve hakim bir insan kimi gerek sevesiniz. Vilayetin kabul edesiniz. Bu dört mevzuya neçə dənə aya okuyuram. Eğer bir neçə dəqiqə artıq olsa, önceden sizden üzür istəyirəm, yorğunsuz. O ayet nazil olanda Maide suresinin 67. ayesidir. Kısa tercümesi budur. Ya eyyuher Resul, benim elçim, benim peygamberim, belliğ, çattır. Neyi? Ma onzile ileyke min Rabbik. Her ne bu saat Allah tarafından sana çattı. Ve in lem tef'el, eğer bunu bu saat çattırmasan, fema bellagte risalete, 23 il çehdi gün zahmetin hamısı heçti. Bu ayenin inceliği buradadır. 6600'den çok aya var. Gelip peygamber çattırır. Son günlerinde bu ayet geldi. Peygamber ne deyirəm xalqa çatdır. Çatdırmasın. Elə bil bu 23 ildə nə çəkibsən zəhmət heçdir. Müslümanlar gərək Qur'anın ayələrinə diqqətlə yanaşalar. Nə cür bir ayədir ki, tərəzinin bir gözündə 6600 ayədən çox həqiqət, bir ayədə
terazinin bir gözünde ki bunu demesen deyir onun hamısı heçti. Bu adli bir ayet değil. Kur'an'dadır bu tefsir değil. Bu aynı Kur'an'ın manasıdır. Sonra der ki Vallahu ya'semuke minen nas. Allah seni cemaatten koruyacak. Bu dikkat bunu gösterir ki bu sözü peygamber çattıranda bir nigeranıydı. Özün yaxşı hissedemirdi. Kafirlerle Allah dedi dövüş dövüştü. Bötleri sındır sındırdı. Az kal kaldı. Adamın ölsün dedi ölsün. Özün ölüm yatağında yat, elini yatırt yatırttı. Heç birisinde Allah ona demedi. Elə qorxma cemaattan. Bu ki deyir, bu işi görmesin, əməlin heçdi bir. Bunu görgünen Allah seni bu cemaattan koruyacak. Görsədir ki, Peygamber bir nigeran idi. Bu ne sözüydü? Bu ayenin mənası nədir? Bu nə həqiqəti daşıyır ki, Peyğəmbər tək idi qorxmurdu, az idi qorxmurdu, imkanı yox idi qorxmurdu, yevreydən qorxmurdu, hər işi görürdü. Heç Allah onu Quran ayəsində soğurta eləmirdi, səni qoruyacaq. Burada nə təhlükə var? Qısa deyirəm, Peygamberin etrafında olanların çoxu qorxusundan la ilahe illallah deyirdi. Münafiq çox idi, kafir çox idi. Heç onun sözünə, işinə dedikodu eləyə bilmirdilər. Peygamber buyurur ki, bu ayə 3 dəfə mənə nazil oldu. Arxacıl, İmam-ı Baqir aleyhisselam buyurur ki, Ənil Baqir aleyhisselam, Eyyuhən nas, ay cəmahat, mən sizə bu ayənin mənasını deyim, mən nədən qorxurdum? Niyə demirdim? Niyə fikirə getmişdim? Eyyuhən nas, ənə mübəyyinun ləkum səbəbə nüzulə hazihil ayə. Bu ayənin səbəbin, dəlilin sizə deyim, nə cür mənə nazil oldu? İnne Cebrail habete ileyye miraren selase. Bu az müddette 3 defa Cebrail geldi benim yanıma. Mene dedi, ya Resulallah, ye'muruni bisselam, ye'muruni selam, Allah mene emriledi, gelem senin yanına diyem ki sana Allah deyir gelen il diri değilsen senden sonra Müslümanlar başsız kalar cemaati yığ denen ki ben öleceğim menden sonra Kur'an ölmesin Ali gerek size başçı olun deyir bunu mene diyende ben çok deyir heyecan keçirdim. Dedim bu dinsiz adamlar, dilde Müslüman olanlar, Kur'an'ı kabul edemeyenler bahane aktarırlar, ihtilaf salalar. Bunlar diyecekler ki, Peygamber eğer dünenecet bize her ne dedi kabul edildik, özü kocalıp isteyir dünyadan gide, öz kürekenin isteyir bize hakim ede. Bundan ihtilaf salacaklar. Hindiye deyirdi Allah isteyir hakimiyyeti öz ailesinde devam verir. Ona göre Peygamber deyirdi ben bunu desem bu cemaat ne cür olacak? Şeytanlar ihtilaf salacak. Deyir dedim axı ben bunu bu cemaati tanıyorum etrafımdadılar bunu desem bunları ne cür başa salım ki Allah'ın sözüdür. Deyir ikinci defa gitti bir de geldi. Dedi Allah salamlayır seni, deyir denen, deyir dedim axı ben özümden ki korkmuram, dinden korkuram, bunu diyeceğim bunlar birbirinin canına düşecek. Allah'a benim tarafımdan çatdır ki
bir cür mənim bu nigaranlığımı aradan qaldırsın. Deyir, üçüncü dəfə gəldi bu ayə ilə. Vəllahu yəsimuka minən nas. Allah səni xalqın təhlükəsindən qoruyacaq. De sözünü. Ondan sonra deyir, bu üçüncü dəfə gələndən sonra sizə deyərəm, يَأْمُرُنِي أَنِ السَّلَامُ أَنْ أَقُومَ فِي هَذَا الْمَشْهَدِ Mən sizi burada toplayam, فَاُعْلِمَ Və elan edəm, كُلَّ أَبْيَزٍ وَأَسْوَدِ Qara dəriliyə, ağ dəriliyə, başqa dillərə, hər dildən adam var, hər rəngidə adam var. Allah deyir, burada elan edəm. Nəyi elan edəm? اَنَّ عَلِيَّ بْنَ أَبِي طَالِبْ اَخِي Elan edem ki, Ali benim kardeşimdir. Ve vesiyyi, Ali benim vesimdir. Ve halifeti, Ali benim yerimde halifedir. Ali benim yerimde imamdır. Ali sizi hidayete çattıracak. Vel imamu min ba'di, o menden sonra imamdır. Mehallehu minni mehalle, Harun min Musa, onun yeri benim yanımda, Harun'un meselidi Musa'nın yanında. Musa giden de yerine Harun'u seçti Allah tarafından. Ben Ali'ni seçirem Allah'ın emriyle. Ancak, illa ennehu la nebiyye min ba'di, menden sonra peygamber yoktu. O imamdı size. Eyni bu söz, Peygamberin nigaranlığı aşikar oldu. Haris ibn-i Numan kimi bir insan var idi. O iki dedim ikinci söz, bunu düşünmək üçün gerek Peygamberi düşünək. Kur'an'ın iki ayəsini sizə oxuyuram. Buyurur ki, Peygamber özündən söz deyər, deməz. Peygamber Kur'an'ın həqiqətində belədir. Buyurur ki, Qiyamət surəsinin 16-17. Ayəsi. Yadınızda saxlayın, bir dəfə vaxtınız olanda baxın tərcüməsinə. Buyurur Peyğəmbərə, mən sənə vəhy göndərəndə əcəli ilə tələsə-tələsə onu demə. La tuhərrik behi lisanək litəcələ bih. Vəhy gələndə tələsmə, diqqətli ol. Dilini dolandırma, dodağını tərpətmə. Sanki Peygamber deyir, axı ayələr arxacıl gələr, yaddan çıxar, bunlara çatdıra bilmərəm. Buyurur ki, inna aleyna cəm'əhu və Qur'anə, göndərdiyimizi özüm toplayacağım sənin vasitəylə, özüm bu xalqa çatdıracağım. Bu ayə bunu deyir, Qiyamət surəsinin 16-17. Ayəsi ki, Peygamber dodağın tərpətməz, ağzın açmaz, danışmaz, baxmaz, Məgər bu ki, Allah'ın izliyinə ona. İkinci ayə, Nəcm surəsinin 3-4. Ayəsində buyurur ki, Və ma yəntiqu ənil həva. Peyğəmbər belə həvai nəfs üzü ilə öz xeyrinə danışmaz. İn hova vəhyun yuha. İn hova vəhyun, in hova illa vəhyun yuha. Hər nə desə Allah'ın sözüdür. Bu da ikinci ayə. Bu ayələr bizə bunu deyir ki, Peyğəmbər nə deyir, özündən demir. Orada cəmaatı yığıb deyəndə ki, Cəbrəil 3 dəfə gəldi, mənə dedi, Əliyini imam kimi təqdim elə, biz gərək bunu qəbul edək ki, bu öz sözü deyil. Amma dedim, bəzilər Əliyini qəbul etmirlər. Qəbul etməyənlərin bəzisi onun imamətin qəbul etmir. Özün qəbul edir, sevir. Bəziləri özündən nifrəti var Əliyinin. Nə cür? Quranda bir Ənfal surəsinin 32-ci ayəsi. Bunu olar ki, Əliyini sevmirlər, onlar da diqqət eləsinlər. İz qalu Allahumma in kana hadha huvəl haqq min indik fəəmtir əleyna hicarətən minəs səmə O اِتِنَا بِعَذَابٍ عَل۪يمٍ Haris ibn-i Numan bir insandı.
Müslümanların arasındadır. Bazı adamlar Müslümanların yığıncağında olur, ürəyində din yoxdur. Ürəyində sədaqət yoxdur. Dindən acığı gəlir, dindarların içindən oturur, bir priçina axtarır. Bir priçina olanda onu şişirdir. Ay belə oldu, ay elə, hamısını bir-birinə qatar. Noman ibn Haris, Haris ibn Noman onların biridir. Elə ki bunu Peyğəmbər dedi, atın mindi, gəldi Peyğəmbərin qarşısına. Dedi, ya Resulallah, biz dinsiz idik, çaxır içirdik, qumar oynayırdık, zina edirdik, haram yeyirdik, birbirimizi öldürürdük, bötlerimiz var idi, onu ibadet edirdik. Sen geldin, hamısını dağıttın. Ama ne dedin, baktık. Dedin, böt yok Allah, dedik Allah. Dedin, çaxır yok namaz, dedik yaxşı. Dedin, cihada gel, dedik cihada gel. Ama bu söz ne sözdü ağa? Çok cesaretle. Kırmızı. Bu ne sözdü? Elin tuttu Ali'ye taraf. Dedi bu genci bize isteyirsen başçı seçesen. Bu kimdi? Öz aileni bize başçı seçirsen. Peygamber buyurdu ki eşittin ne dedim? Dedi bir defa da isteyirim cemaatin içinde. De görüm bu sözü özünden deyirsen ya Allah deyip. Özü Peygamber cevap vermeden böyle dedi. Dedi özün de son kabul edemeyeceğim. Her ne dedim kabul edemedim. Ali'nin başçılığını kabul edemiyorum. Ağırdı bana. Eğer Allah deyibdirse, o Allah'a denen göğden bir daş yağdırsın, bela göndersin, benim canım kurtarsın, Ali'nin başçılığını görmeyin. Allah göstermesin. İz qalu Allahümme, Kur'an'da Enfal suresinin 32. ayesidir. O zaman ki dediler, Allahümme, bizim Allah'ımız in kana haza huvel haq eğer Ali'nin başçılığı senin tarafından haqdısa fe emtir aleyna hicare bela daşı benim başıma yağdır. Bela gönder. Cevabı Necm suresinin 3-4. Ayesindedir. Üzr istəyirəm, Ma'arid suresinin 1-2. Ayəsində. Sələ sailun bi'azabin vaqi. Bir nəfər Allahdan istədi ki, bir ağır bəla göndərsin. Lil kafirinə leysə ləhu dafi. O bəla gəlsə, heç kafir özün qoruya bilməyəcək. Elə ki, bu duanı elədi, göydən, o cür bir səhrada, isti səhrada daş düşdü Qur'anın ayəsidir və orada canı çıxdı. Qədirin möcüzəsi var. Çox möcüzələri vardı. Biri də budur. Bəzilər qəbul eləməyənlər Əlinin gözəlliyin qəbul edirlər, məhəbbətin qəbul edirlər. Amma imamətin qəbul etmirlər. Sözümün sonunda bir dəfə də Qur'anın çox ayələrində bugünün münasibəti var. Bu ayənin dəyəri, Qur'anın bütün maarifi qədər Qur'an deyir dəyəri var. Səbəbi budur ki, başqa surədə deyir, Əl-yəvm əkməltu ləkum dinəkum. Bugün sizin dininizi kəmala çatdırdım. Və ətməmtu aləykum ni'məti. Çox nimet vermiştim, nimeti bugün size mükemmel ettim. Ali'nin imameti, dinin kemalıdır Kur'an sözünde. Ali'nin imameti, nimetin mükemmel olan günüdür. Ali'nin imameti, bütün dinsizlerin meyus olan günüdür. Peygamberin üreğinin ışıklanan günüdür.
Allah'ın istediği Kur'an'ı temsil etmekte muhakkak olan gündü. Bu günü bir defa da size ve bütün müminlere sizin simanızda tebrik deyirəm.